Salam hörmətli izləyicilər, sabahınız xeyirli olsun. Yenə TV Nəsirvaz yolundayıq. Qarşımda da məqsəddir. Öz açımdan gedirəm sizlə. Bu il TV kəndində birinci yeri bu at qazandı. Ancaq at nalsızdır. Çapdıqca görürəm ayağın altında bir nal yoxdur, ayaqlarında çəkir. Yola da girmək istəmir. Yol bərtdir, istəyir çıxsın yolun kənarı ilə geçsin. 1700 metri bir nəfəsə qatan at, indi yola girmək istəmir. Yəqin məqsəd atın nallarını söküb ki, atın ayağı biraz yeyilsin, düzəlsin, yenidən nallayacaq. Bir də ki, çölə bari ötürəndə atın nallarını sökürlər. Deyir, çıxsın kənara. Bu atı bir dəfə də yoldan kənara çıxanda görməmişim. Ayaq ağrısı var ona görə. Çox sakit atdı. Kim minir minsin. Uşaq böyük fərq eləməz. Bir dəfə zilavan attım boynuna. Mənzil başına bir nəfəsə qaçacaq. Satmaq mümkün deyil. İndi elə möhkəm sürmür. Həm atın ayağı çılpaqdır. Özünün də fikri yoxdur atı möhkəm sapsın. Haradasa saatda 25 km gedir. Möhkəm sapışsa 50-60 ilə gedəcək. Bu yolda da 50-60 maşını sürmək mümkün deyil. Ayrıldı. Sağ olun hürmetli izleyiciler.